Baş Narkotiklərlə Mübarizə İdarəsi paytaxt Bakı və bölgələrdə narkotik vasitələrin aktiv satışı ilə məşğul olan şəxslərə qarşı silsilə əməliyyatlar həyata keçirib. Qanunsuz dövriyyədən 72 kiloqramdan artıq narkotik vasitə çıxarılıb. Əməliyyatlar zamanı 11 nəfər saxlanılıb. Belə ki, baş idarənin əməkdaşlarının Qaradağ rayonunda keçirdikləri əməliyyat zamanı Bərdə şəhər sakini əvvəllərdə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğu üçün dəfələrlə məhkum olmuş Ramal Hüseynov saxlanılıb. Onun üzərindən və idarə etdiyi avtomobildən 18 kiloqram 582 qram heroin, 1 kilogram 630 gram psixotrop maddə, metamfetamin və narkotik vasitələrin onlayn satışı zamanı istifadə etdiyi bir ədəd plastik kart aşkar edilib. Əməliyyat tədbirlərinin davamı olaraq Ramal Hüseynovun yaşadığı Bərdə şəhərində yerləşən evindən isə əlavə 9 kiloqramdan artıq heroin aşkar olunub. Baş idarənin Cənub bölgəsində regional şöbəsinin əməkdaşlarının Masallı rayonunda həyata keçirdikləri əməliyyat zamanı isə narkotik vasitələrin satışı ilə məşğul olan Asara rayon sakini İbrahim İmamaliyev saxlanılıb. Onun idarə etdiyi avtomobilə baxış zamanı 13 kiloqram 710 gram heroin, 10 kiloqram tiryək, 3 kiloqram 443 gram psixotrop maddə olan metamfetamin, 1 kiloqram marixuana və 1000 ədəd satışı qadağan olunan yüksək təsir edici metadon həbləri aşkar olunub. İbrahim İmamaliyev külli miqdarda narkotik vasitə və psixotrop maddənin satışı məqsədi ilə şəxsiyyətə istintaqla araşdırılan xarici ölkələrdən birinin vətəndaşlarından əldə etdiyini bildirib. Baş idarə əməkdaşlarının Sabunçu rayonunda həyata keçirdikləri növbət əməliyyat zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Amit Süleymanov, Zakir Abbasov və Müşfiq Əliyev tutulublar. Amit Süleymanovun üzərindən və yaşadığı Ramana qəsəbəsindəki evinə baxış zamanı 6 kiloqram 89 gram heroin, 2 kiloqram 50 gram psixotrop maddə metamfetamin və narkotik vasitələrin satışı zamanı istifadə etdiyi elektron tərəzi aşkar edilib. Bu əməliyyat zamanı saxlanılan Zakir Abbasov və Müşfiq Əliyev Sabunçu rayonunun qəsəbələrində narkotik vasitələrin satışı, daşınması və gizlədilməsində Amit Süleymanova yaxından köməklik göstəriblər. Baş idarə əməkdaşlarının müvafiq olaraq paytaxtın Nərimanov, Xəzər, eləcə də Abşeron rayon ərazilərində həyata keçirdikləri əməliyyat zamanı isə əvvəllər məhkum olunmuş Vüqar Ələsgərov, Elvin Rəsulov, Samir Şahverdiyev, Nail Nəsirov və Səbuhi Hüseyni saxlanılıblar. Baxış zamanı Vüqar Ələsgərovdan 1 kiloqramdan artıq heroin və metamfetamin, Elvin Rəsulovdan 500 qrama yaxın heroin və narkotik vasitələrin satışında əldə etdiyi pul vəsaitləri, Samir Şahverdiyev və Nail Nəsirovun üzərindən, eləcə də idarə etdikləri avtomobillərdən ümumilikdə 1 kiloqram 40 qram heroin, metamfetamin və elektron tərəzi, Səbuhi Hüseynindən isə ümumilikdə 2 kiloqram 361 qram heroin, metamfetamin və 1 ədəd elektron tərəzi aşkar edilib. Baş idarə əməkdaşlarının narkotik tərkibli bitkilərin kultivasiyasına qarşı həyata keçirdiyi sonuncu əməliyyat zamanı isə Abşeron rayonu Məhəmmədli qəsəbəsində yaşayan Ramil Rəhmov saxlanılıb. Onun yaşadığı evin həyətinə baxış zamanı ümumi çəkisi 20 kiloqram olan 91 ədəd aqrotexniki qayıtda qulluq edərək yetişdirdiyi çətənək kol aşkar olunub. Sonuncu əməliyyatlar zamanı baş idarənin əməkdaşları tərəfindən 72 kiloqramdan artıq narkotik maddə, heroin və psixotrop maddə metamfetamin, o cümlədən 91 ədəd çətənək olu və 1000 ədəd psixotrop tərkibli metodun həbi aşkar olunaraq qanunsuz dövriyyədən çıxarılıb. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb və adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunublar. Qeyd edək ki, cinayət işləri üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.